City Garden Nərimanovda mənzil daxili təmir işlərinə artıq başlanıldı. Təmir tikinti işlərində məşhur dünya markalarından istifadə olunur. Ətraflı növbəti sujetdə. City Garden Nərimanovda təmir işləri sürətlə davam edir. Hazırda layihənin birinci hissəsindəki binalarda daxili hörgü işləri tamamlanıb, divarlara yenilənən səs izolyasiya sistemi tətbiq edilib. Mənzillərə kabel sistemi çəkilib. Hamam aksesuarı olaraq Prohe və Hans Prohe markası ilə əməkdaşlığa başlamışıq. Bu markalar ləkələnməyə, cızıqlara qarşı olduqca dözümlüdür və uzun müddət istifadəyə yararlıdır. Pəncərə şüşələrində isə Amerika markası olan Guardian Glass-dan istifadə edirik. Guardian Glass temperatur izolyasiya xüsusiyyətinə malikdir və beləliklə siz mənzil daxilində 45% enerjiyə qənaət etmiş olacaqsınız. Yaxın günlərdə təmirin sonuncu mərhələsinə keçid olunacaq. Qeyd edək ki, City Garden Nərimanovun təmir tikintisində Cosic markası ilə bərabər Grohe, Hans Grohe, Guardian Glass, Prismian, Gewiss kimi məşhur dünya markalarından istifadə edilir. Tam təmirli mənzillərə sahib olmaq üçün 1544 və 050 293 10 10 nömrələri ilə əlaqə saxlaya bilərsiniz.